Seni gördüm ve götürdüm dünyadan. Ala gözlü, gelen başlı Gülendam. Alman yanağını, ay qabağını, gören kimi ağlım çaşlı Gülendam. Tovuz kimi şuh bəzənib durubsan, ala gözəl siyah sürmə vurubsan. Sağ ol səni yaxşı dövrən durubsan, bu dünyanın sonu pustu Gülendam. Heç demirsən əl əskərim hardadır, səbəb nədir gülüm meyli xardadır. Mənim gözüm sənin kimi yardadır, nə səfası, mənə xoşdur Gülendam.